Azərbaycan hökuməti buğda ehtiyatı yığsa da qlobal iqtisadi çöküntünün hələ nə qədər davam edəcəyi bilinmədiyindən bu sahədə tədbirlər görür. Qlobal bazardakı qiymət artımı Azərbaycan bazarına da təsir edir. Bahalaşmanın təbii səbəbləri ilə yanaşı bunu fürsət bilib öz xeyrini güdənlər də var. Ərzaq qiymətlərinin qalxması və süni qiymət artımının qarşısının alınması üçün görülən tədbirlərdən əməkdaşımız Nərmin Nurəddin qızı danışacaq. Dünyada ərzaq qiymətlərindəki artım rekord həddə çatıb, bahalaşma ilə bağlı gələcəyə dair ümidlər də o qədər parlaq deyil. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının məlumatına görə, fevralla müqayisədə mart ayında ərzaq qiymətlərində 12,6% artım olub. Ötən ilin eyni dövrü ilə müqayisədə isə artım tempi 33,6% olub. Bu artım 1990-cı ildən bəri ən yüksək həddi. Təşkilat qlobal ərzaq böhranının səbəbini Ukrayna-Rusiya müharibəsinə görə tədarikün kəsilməsi ilə əlaqələndirir. Əslində, ilin ikinci yarısında qida məhsullarının qiymətlərinin sabitləşməsi gözlənilirdi. Dünya ölkələrinin mərkəzi bankları, hökumətlər inflyasiya ilə mübarizə aparmaq üçün ciddi addımlar atmağı düşünürdülər. Amma olmadı, məlum müharibə başladı. Qaradəniz ciddi ticarət dənizidir, orada o dünya ticarət zəncirindən çıxdı. Bundan əlavə Rusiya və Ukrayna ikisi bir yerdə dünya taxıl ticarətinin 25-30% arasını verir. Bu da ona gətirib çıxartdı ki, bax, Ukrayna tamamilə ticarətdən kənarda qaldı, hətta Ümumdünya Ərzaq Təşkilatının qiymətləndirməsinə görə yanvar ayında əkilmiş, yəni qış sezonunda yığılmalı olan taxılın 20% sahələrdə qalacaq. Bahalaşma Azərbaycandan da yan keçmədi, çünki əsas qida məhsulları eləcə də un, yağ məhz bu ölkələrdən idxal olunurdu. İndi isə artan qiymətlər bizi hər ötən gün təəccübləndirir. Rəsmi rəqəmlərə görə artan ərzaq qiymətlərini marketlərin vitrinlərində də görmək olur. Müşahidələrimizə görə marketlərdə bir məhsul üzrə qiymətlər də heç sabit deyil. Bunu əsasən idxal olunan məhsullarda görmək mümkündür. Ərzaq məhsullarının orta qiymətinin ötən illə müqayisəsi isə belədir. Ölkədə son 3 ayda inflyasiya 18% qalxıb, bunun bir hissəsi isə idxal inflyasiyasıdır. Prezident İlham Əliyevin sədirliyi ilə bu həftə baş tutan birinci rübün yekunlarına dair toplantının gündəliyində də qiymət artımına qarşı tədbirlər də yer alırdı. Ölkə başçısı fürsətdən istifadə edənlərə, natəmiz sahibkarlara xəbərdarlığını da etdi. Dünyada ərzaq məhsullarının və digər məhsulların qiymətinin artması təbii ki, daxili qiymətlərə də təsir edir. Ancaq eyni zamanda onu da bildirməliyəm ki, 3 ayda əhalinin gəlirləri təxminən 20% artıb. Və əgər biz inflyasiyanı əhalinin gəlirləri ilə müqayisə etsək, burada yenə də real gəlirlər artmış olur. Ancaq o demək deyil ki, biz buna laqeyd yanaşmalıyıq. Ona görə anti-inflyasiya tədbirlərin görülməsi, gücləndirilməsi zəruridir. Və əlbəttə ki, burada əsas məsələ süni qiymət artımının qarşısının alınmasıdır. Çünki belə hadisələrdə, belə geosiyasi vəziyyətdə bəzi natəmiz sahibkarlar bundan istifadə etməyə çalışırlar və heç bir əsas olmadan qiymətləri artırırlar. Buna xüsusi diqqət göstərilməlidir. Anti-inhisar və istehlak bazarına nəzarət dövlət komitəsi isə bildirir ki, ərzaq məhsullarının satışı ilə bağlı yoxlamalar aparılır. Monitorinqlər Bakı şəhərində həmçinin regionlarda davam etdirilir. Bu monitorinqlər qiymətlə yanaşı, eyni zamanda həmin məhsulların istehlak bazarında mövcud olması, yəni satışda olması, ha belə onların satışda olmadığı təqdirdə dövrədən əsaslı çıxarılıb-çıxarılmaması istiqamətində də həyata keçirilir. Bu sahədə tədbirlər daha da gücləndirilmiş və bu sahədə monitorinqlər, araşdırmalar aparılır. Zərurət yarandığı təqdirdə konkret ünvanlı, yəni sahibkarlı subyektlərində yerlərdə yoxlamalar təşkil ediləcək və aparılan bu kompleks tədbirlər nəticəsində qanun pozuntuları aşkar edildiyi təqdirdə qanun nəzərdə tutulmuş ciddi tədbirlər görüləcəkdir. Süni qiymət artımına qarşı tədbirləri marketlərdə tətbiq etmək isə real görünmür. Məsələ ondadır ki, ərzaq böhranını fürsət bilənlər bunu qida zəncirinin əvvəlində market və ya mağazaya daxil olmamışdan öncə bazarı ələ alaraq həyata keçirir.
dövlət elə insarsılarla qarşı mübarizə aparmalıdır. Dövlət bazar qaydalarını, bazarda bolluğa imkan yaradacaq şərtləri formalaşdırmalıdır. Yəni bu idxalın da genişləndirilməsi ola bilər. Hökumət isə hələ ilin əvvəlində inflyasiyaya qarşı ciddi addımlar atdı və sosial paketlər tətbiq etdi. Minimum əmək haqqı 250 manatdan 300 manata, minimum pensiyalar 200 manatdan 240 manata qaldırıldı. Dünya bazarında eləcə də daxili bazarda baş verən artımların sosial-iqtisadi təsirlərinin azaldılması üçün Nazirlər Kabinetinin sərəncamı ilə tədbirlər planı da təsdiq edilib. Tədbirlər planı xüsusi həssas qrupların risklərdən sığortalanmasını və ya zərərlərin minimuma endirilməsini hədəfləyir. Bu tədbirlər planında minimum istehlak səbətinə daxil olan məhsulların, idxal olunan məhsulların, eləcə də bazarda mövcud olan istehsal olunan məhsulların qiymət artımından qorunması ilə bağlı tədbirlərin həyata keçirilməsi nəzərdə tutulmuşdu. Bu tədbirlər sırasında bu qəbildən olan məhsulların istehsalında xüsusi güzəştlərin tətbiq olunması, bu istiqamətdə fəaliyyət göstərən sahibkarlara güzəşli şərtlərlə kredit xətlərinin ayrılması, eyni zamanda təbii ki, inflyasiya göstəricisinə uyğun əhali gəlirlərinin artımının dinamikasının qorunub saxlanılması ilə bağlıdır. Fürsət bu fürsət deyib karlı çıxmaq istəyənlər heç şübhəsiz var və olacaq. Bilərəkdən qiyməti bir yox, 1-5 qaldıranlar əvvəlcə vicdanı, sonra qanun qarşısında cavab verməli olacaq. Odur ki, bir dəfə yox, anlayana qədər düşünün.